ما هو التوحيد؟ توحيد نادر. يسألك سائل يقول هل أنت موحد؟ تقول نعم. يقول بين لي التوحيد، كيف أكون موحد؟ Kimsə sual verəcək ki, sənə sən tövhid əhlisən, deyirsən bəli. Və sənə soruşulanda ki, tövhid nədir, deyirsən bilmirəm. التوحيد هو إفراد الله سبحانه وتعالى بأنواع التوحيد الثلاثة. Allahın tövhidi odur ki, Allah tövhid odur ki, Allah Azze ve Celle tövhidin 3 növündə Allah Azze ve Celle'ni təkləşdirməkdir. إفراد الله سبحانه وتعالى بما يختص به من الربوبية والألوهية والأسماء والصفات. Tövhid Allah Azze ve Celle'ni ona aid olan rububiyyətdə, uluhiyyətdə və ad və sifətlər tövhidin ad və sifətlərdə təkləşdirməkdir. Naam. Tevhid ar-rububiyyə və ifrad Allah subhanahu wa ta'ala bi af'ali. İfrad Allah subhanahu wa ta'ala bi annahu al-khaliq, ar-raziq. Naam. Rububiyyət tövhidi Allah Azze ve Celle'ni öz feillərində, yəni məsəl yaratmaq, ruzi vermək, öldürmək, diriltmək bu kimi əməllərdə Allah Azze ve Celle'ni təkləşdirməkdir. Naam. Əs-sani tevhid al-uluhiyyə ifrad Allah subhanahu wa ta'ala bil-ibadə. La yu'bad illa Allah subhanahu wa ta'ala. Uluhiyyət tövhidi isə Allah Azze ve Celle'nin ibadətdə təkləşdirməkdir. Ki Allah Azze ve Celle'dən başqasına ibadət etmək olmaz. Əl-thəlis təvhid əl-əsmaq və sifat ifrad Allah subhanahu wa ta'ala bi əsmaq və sifatik. Üçüncüsü ad və sifətlər tövhididir ki, bu da Allah Azze ve Celle'ni ona aid olan ad və sifətlərdə onu təkləşdirməkdir. Nuthbit kul ma əthbət Allah li nəfsi və əthbət ləhu rəsulü sallallahu aleyhi və sellem. Allah Rasul Allah Azze ve Celle'nin öz nəfsinə ispat etdiyini və Rasulü sallallahu aleyhi və sellemin ona ispat etdiyi bütün ad və sifətləri biz ispat edirik. Naam, və nənfi kul ma nafa Allah an nafsi və nafa anhu Rasulullah sallallahu aleyhi və sellem. Eyni zamanda da Allah azze və cəllənin özündən inkar etdiyini və Rasulullah sallallahu aleyhi və sellemin Allahdan inkar etdiyi bütün naqis sifətləri ondan inkar edirik. Nunzih Allah subhanahu wa ta'ala an mumathalatil xalq. Allah azze və cəllənin biz bəndələrinə, yaradılmışlara bənzətməkdən, ona oxşatmaqdan tənzih edirik uzaqdan. Naqul amanna, saddaqna, sallamna, la nes'al, la naqul keyf aw lima. Wallahu a'lam. Eyni zamanda biz iman gətiririk, təsdiq edirik, qəbul edirik və deyirik ki, Allah Azze ve Celle bütün naqisədən tənzih edirik ki, biz heç vaxtı nə keyfiyyəti barədə və necəliyi barədə, niyə və yaxud necədir deyə bu barədə sormuruq. Düzünü